Qaça, mən elə başa düşürəm, siz bu o tərəfdən Qarabağda, siz ayətdən şehirdə edin. Kəlbəcər alınanda siz ayət gəlir Gəncəyə, qardaş evinə. Yaxın dostları yığışırlar onun ətrafına. Deyirlər, ay siz ayət, sənə nə kömək eləyək, nə problemim var? Deyir, mən yaxşı bilirəm qaçqınlıq nədir. Mən yaxşı bilirəm köç nə deməkdir. Doğma qardaşın da himayəsində sığınıb yaşamaq heç nə deməkdir. Ay qaçay, saxla qürurunu, ged özün yaşa. Çox da bel bağlama qohum qardaşa. Mən yaxşı bilirəm dildə düz başa, buyur nə deməkdir, keç nə deməkdir. İnsan göz tikibdir insan ətinə, dövrən acıyarmı hüzayətinə. Ay Şamil bəy, mən yaxşı bilirəm İraq olsun düşsən çətinə, utanma yarma qaç, nə deməkdir? Mənim sənin qada qalın var ol, sən çüzəyətdən elə dedin ki, mənim bu qəlbimi paramparça elədin. Mənim ürəyimdir, mənim canımdır. Ay şeyd, düşman sürgüsünə qalan Kəlbəcər. İndi ondan bundan, ay qiymət gözləyir. Aqilin adamdan seçən Kəlbəcər. Tər-tər qəbli-qəbli, axar, sızıldar. Dağlar gözlərini sıxıb sızıldar. Dağılmış evlərə, ay şeyd, baxıb sızıldar. Zəhər içibəsini düşən Kəlbəcər. Çüz ayət, neyini, bax belə baxdır. Ay qardaşlar, darıxmayın. Hər şeyi həll edən vaxtdır. Bir gün günə-günə qayıdacaqdır. Aya, köçən Kəlbəcər. Ən yaralı toxunan yerimiz bizim Qarabağımız. Alkışlar gəlsin Qaçay qardaşımızın şərəfinə, bir alkışlar gəlsin. Qaçay. Laçın rayonu işğal olunanda elimizin, obamızın namuslu, qeyrətli bir xanımı 3 yaşında uşağını sinəsinə sıxıb özünü qayadan atır. Girəli bəylər yazır ki, dağlar o gözələ saxlasın yası. Sırpıldı daşlara ömrün aynası. Qucağında 3 yaşında balası, nə arzuya yetdi, nə kama çatdı. Bir gəlin özünü qayadan atdı. Qəzəbdən çatladı dodağı dili. Bircə körpəsi idi onun miskili. Şu qeyrəti ilə dağlar gözəli, ox olub namərdlər gözünə baxdı. Bir gəlin özünü qayadan atdı. Bir kimsə yetmədi, haya ağladı. Baxdı fəlakətə, qaya ağladı. Yaş döndü gözündə, çaya ağladı. Dərələr yas tutdu, matəm səfadı. Bir gəlin özünü qayadan atdı. Bax elin, bax yurdun faziyəsinə, bir ömrün baharı döndü tərsinə. İlahi, körpə harayına, ana səsinə, qartal da zirvədə qaşını çatdı. Bir gəlin özünü qayadan atdı. Gireydən gəldi mənə bu yazı, bütün aşıqların ağladı sazı. O dağlar maralı, o dağlar qızı, özünə dağ boyda heykəl qaldı. Bir gəlin özünü qayadan atdı.